Şəmsullah ağayı yazır ki, itirib o dilbəri, dəhridə canan gəzirəm. Düşmüşəm bu çöllərə, mən dəli ceyran gəzirəm. Qaçdı əldən maralım, nəzr elədi sağ qayda. Deyirəm bəlkə gələr, bir quzu qurban gəzirəm. Oxunu atdı fələk, qəlbimə bir ovçu sayaq. Qorxub ondan day gözüm, hey çəkilib yan gəzirəm. Ya Rəb, etdin məni sən, ol küyü canan sayılı. Gecələr küyə gedib, dilbəri pünhan gəzirəm. Yanmışam yar oduna, yoxdur mu bir söndürənim? Məni divaniyə bax, gör yenə də can gəzirəm. Mən daha sən görən o qamət rəna deyiləm. Baş açıq, əyaq yalın, gözləri giryan gəzirəm. Getdi əldən muğamın, hayf yenə bir zirvəsi. Qalmasın muğam yetim, zil seycaha xan gəzirəm. Yazıram bu əşarı gözlərimin qan yaşı ilə. Deməyin Şəmsullaya, şöhrət ilə şan gəzirəm.